Salam dostlar, mən Fəridəm və mənim 12 yaşım var. Məktəb başlayır və bizim səhv və düz həyat tərzimiz ola bilər. Gəlin birinci səhvlərə baxaq. Məktəb saat 8-də başlayır və əksəriyyətimiz saat 7:30-da durur. Məktəb zamanı açsaq, çipsi və şokolad yeyirik və su yerinə qazlı içkilər içirik. Məktəbdən evə saat 2 üçün gəlirik. Naharımızı edirik, dincəlirik və ev tapşırığına otururuq. Bir çoxlarımız məktəbdən nahar etmədən müəllim yanına gedirlər. Nadirən idmana gedirik və axşamlarımız telefon və kompüter oyunlarına keçir. Şam yeməyi saat 9-da olur. Və sonra saat 10-da valideynlərimiz bizi yatmağa göndərir. Və bəzi uşaqlar yatmayıb, gizlincə telefon oynayırlar. Hətta oğlanlar arası belə bir şey var. Kim daha az yatsa, o daha cool, hörmətli olur. Və onlar gecə yatmadıqlarından səhər dura bilmirlər və anaları onları sirkələyərək durquzur. Bu, tam səhv həyat tərzidir. Gəlin bunu dəyişdirək. Kitab saat 8-də başladığı üçün biz saat 7-də durmalıyıq. Bir saat bizə yetərlidir ki, biz yeməyimizi yiyək, dişlərimizi fırçalayaq və tam güclə məktəbə gedək. Məktəbə özümüzlə meyvə, tərəvəz və kərəz götürün və qazlı su əvəzinə sadə su için. Evə gəlirik, naharımızı edirik, biraz dincəldikdən sonra ev tapşırmalarımızı edirik. Hər axşam dostlarımızla oynasaq və yaxud idman eləsək daha yaxşı olar. Şam yeməyimizi saat 8-də etdikdən sonra saat 9 üçün yatmağa hazırlaşırıq. Dostlar, bilirəm ki, sizin üçün saat 9-da yatmaq çox tez gəlir, amma bizim kimi uşaqlar gecə 8 ya da 10 saat yuxu yatmalıdırlar. Yatmadan öncə Wi-Fi-yi söndürürük, telefonu söndürürük və dincəlirik. Dostlar, bilirəm ki, sizə səhv həyat tərzi daha çox xoşunuza gəlir. Amma biz düz həyat tərzini riayət eləməliyik ki, gələcəyimiz daha sağlam olsun. Sağlam qidalanın 1, aktiv olun 2, bu kanala abunə olun 3.